Şamaxıda ikinci üzüm və şərab festivalı keçirilir. Festivala maraq olduqca böyükdür. Qeyd edək ki, Meysər kəndində baş tutan festivalda həm yerli, həm də xarici turistlər iştirak edir. Bu festivalda isə bura qatılan insanlar ümumilikdə burada sərgilənən şərabın dadına baxa bilər, onlardan ala bilərlər. Festivalda bir çox maraqlı stendlər var. Burada dayandığımız yer isə dönəmin rəqiblər filmindən belə deyək bir səhnə nümayiş olunur. Dəyərli aktyorlarımız yanımızdadır. Rəqiblər filmi var. Biz orada olan o hamısı rəhmətə gedib, Allah hamısına rəhmət eləsin. Onların personajlarını canlandırırıq burada. Və burada çox gözəl qarşılayırlar. Hamı gəlir, şəkil çəkdirir, maraqlanır. Biz film haqqında da məlumat veririk. Oradan da bugünkü festival, şərab festivalı çox yüksək səviyyədə hazırlanıb. Və biz də bir sənət adamı olaraq, aktyor kimi burada rəqiblər filmindən Allah ruhlarını, bəli, bir səhnəni nümayiş elətdiririk. Festivalların keçirilməsi qənaət bəxşdir. Biz çox şadıq ki, belə festivallarda iştirak edirik bir aktyor kimi. Borcumuzdur. İki dəfə iştirak edirəm. Hər şey çox gözəl, normal qaydada. Şərablarla tanış elədilər. Mən də bugün dostlarla gəlmişəm. Bir neçə şəhərlərdə olub bu. Ancaq burada olmağı, Şamaxıda olmağı bu festivalın hər kəsin ürəyi açıcı. Baxıram, hər kəsin üzündə təbəssüm var, həmçinin bizim də. Çox gözəl təsiratla ayrılıram buradan. Festivalda Azərbaycan şərab istehsalçıları iştirak edir. Gəlin, şərab istehsalçıları. Festival 2 gün davam edəcək. Festivalda iştirak ancaq iTicket saytı üzərindən qeydiyyatla mümkündür. Hal-hazırda bütün yerlər tutulub. 2 gün ərzində festivala hər gün 1000 nəfərdən çox iştirakçının, qonağın gəlməsi gözlənilir. Festivalda 20-yə yaxın yerli şərab istehsalçısının stendi quraşdırılıb ki, burada yerli şərabların dequstasiyası, təqdimatı və satışı mümkündür.